dostlar. Qasımdan hər birinizi salamlayıram. Yenə də Qasımda xoş gördük hər birinizi. Həkəri çayının qırağındayan bayrağımız hər zaman olduğu kimi ucadan dalğalanır yenə də. Hər birinizi Qasımdan salamlayıram. Hər birinizə qismət olsun. İndi daha çox asanlaşdırıblar. Buyurun bizim məşhur Həkəri körpüsünün qırağındakı restoranımızı, bulvarın içindəki restoranı görsədirəm sizə. Bulvarın üzü yuxarıda bulvarımız fəaliyyət görsədir, gözəlləşib yazın gəlişi münasibətilə. Dünən yağıb da Həkəri çayı biraz bulanlığa axır. Dostlar buyurun, görsədim sizə. Görürsünüz nə qədər müştərilər var. Hamı öz üçün gəlib gəzir. Ya burada yaşayanlar da var, qıraqdan qonaq gələnlər də var. Elədikdə sizlərə qısa bir şey çəkdim ki, dostlar görsün. Bugün ay ayının 9-udur. Mərkəzdə döydük hələ ki, Həkəri qırağındayıq, Həkəri çayının qırağındakı bulvarın giriş hissəsindəyik. Avtoamerika saytının izləyicilərini unutmamaq üçün üçün də belə bir çəkiliş etmək qərarına gəldim. Buyurun, baxın. Hamınıza qismət olsun. Hər biriniz gəlib burada belə yaşamaq istəyən yaşasın, gəzmək istəyən gəzsin, görsün, Laçın haqqında məlumatı olsun. Belə dostlar, körpümüzü də göstərəcəm sizə. Daha bayrağımızı görsədim, baxın, düz körpünün girişində dalğalanır. Dostlar, qısa çəkiliş edirəm, az danışdım ama inşallah ki daha ətraflı çəkilişlər eləyəcəm, baxarsınız sizdə. Burada bizim məşhur şeylərimiz. İndi maşınımız biraz çəkilidir deyə çox görsətmirəm. Biraz görsətəcəm, baxarsınız. Betonumuz artıq bizi gətirib çıxardıqdır bura. Qalçaqda da olsa yolların biraz nasaz yerləri var. 641 bizi ikinci səfərdə bura gətirir dostlar. Satışda da hər biriniz bir axtaranımız buyurub müraciət edə bilər. 8+1-dir. Laçından xüsusi olaraq bu 641-i çəkdim. Bizim avtomobilimiz ikinci dəfədir bizi bura gətirir. Heç bir narahatçılıq da yaratmayıb, yolu çox rahat gətiribdi bizi. Sizlər də istəsəz bu maşını biz satışa qoymuşuq, buyurub bizə müraciət edib. Avtoamerika saytlarının ünvanımız, nömrələrimiz var. Müraciət edib avtomobilə sahib ola bilərsiniz. Belə bir istəsəz, belə bir avtomobil bizə müraciət edə bilərsiniz dostlar. Çeşidi olsa da indi yudurduq sonra çəkəcəm. Bizim YouTube səhifəmizdə videoları var. Baxmaq istəyən baxa bilər. Hansı şəkildə videoları var. Həkəri çayının da görürsünüz indi bu bir hissəsini göstərirəm dostlara. Baxsın. Gəlişimiz yenidir. 9 maydır. Hələ 2 günlük buradayam. Bol-bol çəkilişlər edəcəm. Müştərilərimiz, bizim izləyicilərimiz baxsın. Amma sonda bu videonun sonunu yekunlaşdırdım. Dostlar buyurun. Hər birinizə təşəkkürlər. Baxırsa bəyəni paylaşmağı unutmayın. Belə dostlar, videomuzdan yekunlaşdırıram. Videomu yekunlaşdırıram. Hər birinizə təşəkkür edirəm. Buyurub
avtomobil istəyənlər müraciət edərsiniz. Tezliklə Bakıya qayıdacam. Baxarsınız orada. Sınaqdan keçirmişik ikinci səfərdə avtomobilimizlə Laçın şəhərinə gəlib bizi gəzdirib qayıdır. İnşallah sabah da bir suyun da qayıdacaq. Sağ olun dostlar. Videonu paylaşmağı unutmayın. Bəyəni paylaşmalısınız dostlarımızı baxa bilsin.